yenilikler arasında. Ramal Aslanov ringe gəlir. Bəli. Ringə dəvət olunub artıq. Ringə gəlib. Ramal Aslanov 71 kg çəki dərəcəsində qırmızı künçdən mübarizəsinə başlayacaq. Onun rəqibi Kelecek Orospek oğlu Qırğızstanlı idmançı, Qırğızstan kickboksçu göy künçdən mübarizə aparacaq. Təbii ki, idmançımıza da uğurlar arzulayırıq. Digər təmsilçilərimiz kimi məhz Ramal Aslanovun da finala adlayacağını, finala yüksələcəyini gözləyirik. Ramal deməli sonuncu döyüşlərin adından xaricdə döyüşüb, Çində keçirilən böyük yəni bir turnir vardı. Həmin turnirdə 3 ay ərzində 4 döyüş döyüşməli idi. Ramal həmin 4 döyüşü döyüşdükdən Super Fight döyüşünə dəvət aldı və 5-ci döyüşdə qələbə qazandı. 3 ay ərzində 5 döyüş udmaq Ramalın yəni son bu il ərzində 9 peşkəş döyüşün qalibi olub. Rəqib bir qədər agresiv başlayır mübarizəyə. Qırğızstanlı idmançı Ramal sakit tərzdə onun sürətini aşağı salıb istədiyini eləməlidir. Yəni bu zərbələr peşkəş zərbələrdir. Rəqibin vurduğu zərbələr bir növ sanki öz gücünü göstərməyə çalışır Qırğızstanlı idmançı. Hələ ki, Ramal Aslanov tam təmkinli şəkildə mübarizəsini aparır və yavaş-yavaş dəqiqələr irəlilədikcə artıq o da öz Ramalın döyüşü adətən bir nömrə, Ramal rəqibin üstünə gedir. Yəni rəqibin də öyrənir, rəqibi öyrənir biraz, boşluqları öyrənir və bundan sonra öz döyüş üslubunu göstərəcək. Rəqibə istədiyini diktə edəcək. Artıq təxminən 1 dəqiqə 20 saniyə qalıb raundun yekunlaşmağına. Buna baxmayaraq hələ ki təmkinini qoruyub saxlayır Ramal Aslanov. Tam rahat şəkildə müəyyən məsafədə və lazım gəldikdə təbii ki hücumlarında artıq xallarını yığmağa başlayıb Ramal. Artıq xallarını yığmağa başlayıb və bu xal ehtiyatını davamlı olaraq artırmalıdır. Gördüyüm ki, rəqibin vurduğu bu zərbələr yəni həvəskar zərbələrdir. Ayaq vurduqda tam oturmalıdır. Tam oturmalıdır. O xal budur. Ben dedim bu klinç fentleri görürsünüz, klinç daim klinçte olur. Bu kaybir kaydalarında klinçler daha çok olur ve idmançılarımız biz idmançılar bu klinçe biraz nispeten hazırladık ama vaktimiz az oldu. Şimdi yaydaki təlim məşqlarında bu klinçe daha çok fikir vereceğim. Ve gördüğüm için artık Ramal ve artık rəqibini hesab açdırır Ramal Aslanov. Ama rəqib durur. İlk raunddaca diz zərbəsi ilə qarından zərbə idi. Yəni burada mən qeyd edeyim Ramal yenə təmkinlə döyüşməlidir və öz diktəsini ringdə yəni aramla verməlidir. Tələsmək lazımdır. Tələsmək Ramal da təcrübəlidir. Hakim də artıq neçə dəfə onu
dəfələrlə ringə çıxardır və bu bu diktəni addım-addım eləməlidir və buna da əməl edir inşallah ki. Bu idmançılarımız yəni üçdə uşaqlardır, biraz bizə yüklü uşaqlar düşünmədi. Mən dedim ki, yəni özümüz də məşqçilə yata oturduk ki, biz çox normal hazırlaşmışıq. O da doğrudan bu idmançıların kickboks həvəskarları, yəni idmançılar YouTube-da bizim döyüşlərlə döyüşən idmançıların döyüşlərini idarə edə bilərlər, izləyə bilərlər. Hamısının çoxlu peşəkar döyüşləri var. Hamının çoxlu peşəkar döyüşləri var və bu uşaqlar da izləyirdilər ki, bunlar da çox peşəkar döyüş döyüşüblər. Yəni Ramal Aslanov Kirəçək Orospek oğlu qarşılaşmasında ikinci raund 71 kg çəki dərəcəsində idmançıların yarım final qarşılaşması. Yenə də gördüyümüz Ramal addım-addım xalların yığır. Xalların yığır, yəni peşəkar xallar yığır. Və indi rəqib ringin küncünə doğru sıxışdırır Ramal Aslanov. Rəqib klinçə girmir, rəqib Ramalı tutur. Bayaqçı deyərlər diz zərbəsi korpusu. Və yenə də bəli, hesab açılır. Yəni, qarından diz zərbəsi. Ramal buraxmayacaq. Ramal buraxmayacaq. Artıq əllə vurur həmin yeri. Və təbii ki, döyüş tam olaraq artıq Ramalın nəzarəti altında keçir. Ramalın döyüş üslubu budur. Ramal yəni ancaq birinci nömrə işidir. Ramal rəqibin güclü, zəif olmasından asılı olmayaraq yenə rəqib dözə bilmir. Yəni bu hücumların qarşısında çox çətindir. Döyüş davam edir, bəli. Bir raundda peşəkar qaydaları 3 nakdaundur. Və yenə də ringə doğru sıxışdırıb rəqibini Ramal. Ramal boşalmamalıdır. Yəni, bunlar çox təcrübəli idmançılardır. Bunlar artıq zəif nöqtəsini tutub rəqibin məhz. Tutsa da yenə ehtiyatla döyüşmək lazımdır. Hər an döyüşü istiqamətini dəyişə biləcək güclə malik idmançılardır. Artıq Və bəli, artıq istəyinə nail olur Ramal Aslanov. Ardıcıl qarına indirilən zərbələrdən sonra idmançı Qırğızstanlı Kirəçək Orospek oğlu döyüşü davam etdirə bilmir. Və Ramal Aslanov da vaxtından əvvəl qələbə qazanır. Təmiz qələbə ilə nokautla rəqibini üstələyir Ramal Aslanov 71 kg çəki dərəcəsində. Yarın final qarşılaşmasında uğurla çıxış edən daha bir Azərbaycan idmançısı. Mən qeyd edeyim ki, biz təlim məşqdom planlarına bu 7 nəfəri seçmək üçün 25-ə yaxın idmançı dəvət eləmişdi. Bu 25 idmançıdan seçimdir bu 7 nəfər. Aha. Yəni, biri düzdür zədələndi, 6-sı 25 idmançıdan seçilib. Yəni, bu seçim də yəni, biraz çətin idi. Düzdür, bilirdi, Ramal güclüdür, Zöhrab güclüdür. Yenə onlara biz onlara müqamət göstərən idmançıları da qəbul dəvət eləmişdir və bu seçimin nəticəsidir. Yəni, idmançılar artıq məsuliyyət hiss edirlər. Ramal da bilir, biraz məşqlər az eləsə ona vəzirən olacaq. Zöhrab da bilir ki, Ruslan da bilir, Anar da bilir. Yəni, bunlar bu keçirilən, yəni, bəlkə deyim, Cənab Adil Əliyevin keçirdiyi ki, bu siyasətin nəticəsidir. Yəni, bu idmançılarımız daim hiss edirlər ki, ringdə həmin saniyə kim güclüdürsə o döyüşəcək. Yəni, məşqçilər korpusu da qərarı, yəni, mən bəlkə edirədim, Cənab Adil Əliyev daim nəzarəti idmançıların üstündədir və biz məşqçilər korpusu da daim məlumat verdik. Təlim məşq toplantıları zamanı daim məlumat verdik idmançıların
özlərini hiss etmək, fiziki hazırlıq haqqında, texniki hazırlıq haqqında daim məlumat verirdi Adil müəllimə və son heyəti də Adil müəllimə təklif edəndən sonra heyət, yəni heyət bizdə sonuncu 3 günə kimi məlum deyildi. Onu da mətbuat